Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Yanvarın 1-dən malların kömrükdən buraxılışı daha da sürətləndirilir. Ona göre de artık evvelki kimi ölkəyə getirilen ve ölkədən çıxarılan mallar günlərlə kömrükdə saxlanmayacaq. Xəzər Xəbər Azın məlumatına görə bu məsələ Milli Məclisin bugün keçirilən komite iclasında müzakirə edilən kömrük tarifi haqqında qanuna təklif edilən dəyişiklikdə əksini tapıb. Layihədə kömrük orqanına daxil olan müraciətə maksimum bir gün müddətində buraxılmasının təmin olunması təklif olunur. Millət vəkili Vüqar Bayramov hesab edir ki, təklif edilən məsələlər sahibkarların idxal və ixrac xərclərinin eləcə də idxal və vaxt itkisinin sayını azaldacaq. Digər bir təklif isə malların çıxarılması üçün gömrük prosedurları zamanı sənədlərin tam elektronlaşdırılmasıdır. Təklifə əsasən, əgər malın buraxılışı üçün kömrük dəyərinə müvafiq düzəlişlər edilməsinə zərurət yaranırsa, kömrük orqanı bu barədə bildirişi bəyannamənin kömrük orqanına təqdim olunduğu andan 24 saat ərzində bəyannaməçiyə təqdim etməlidir.